Salam əziz şagirdlər, hər birini salamlayıram, imtihanda hər birinizə uğurlar arzu edirəm. Bugün sizlə MHŞM riyaziyyat sınaqlar toplusu 11-ci buraxılış imtihanlarına hazırlaşan şagirdlər üçün riyaziyyat sınaqlar toplusunun ümumi sınaq altını işləyirik sizlə bir yerdə. Bildiyiniz kimi mən sizin üçün həlli yazılması tələb olunan suallarda sizdə vərdiş formalaşsın deyə bu testlərin həm həllər PDF-ini paylaşıram, səliqəli şəkildə yazıram. Eyni zamanda video izah da paylaşıram. Sizin üçün hansı sərfəli olarsa o materialdan istifadə edə bilərsiniz. Gəlin başlayaq. İzaha, ümumi sınaq altının izahına, ümumi sınaq altını izah edəcəm bugün sizə. Eyni zamanda kanalımda digər sınaqların izahlarını da tapa bilərsiniz. Gün ərzində 1-2-3 sınaq paylaşmağa çalışıram ki, ümumi sınaqları tamamilə imtihana qədər çatdıra bilək. Loqarifma 2 əsasdan x kvadrat çıxaq, 10x çıxılsın 3 bərabərdir 3 tənliyində. Biz buradakı hissəni, yəni x kvadratı çıxılsın, x kvadratı çıxılsın, x çıxılsın, çıxılsın 10x, çıxılsın 10x, çıxılsın 3 bərabərdir. 2 üstü 3 yaza bilərəm. O zaman x kvadratı çıxılsın 10x. Burada edir 8, o da o tərəfə keçdikdə çıxılsın 11 bərabərdir 0. Bu ifadənin kökləri olacaq. Hə, bizdən kökləri cəmin soruşur. Kökləri cəmində 10-dur da. Doğru cavab olur. C variantı. İkinci suala baxaq. İkinci sual. Biri 6 əsasdandır, biri 3 əsasdandır. Mən birinci kökü kök altında 6 əsasdan. 4 çıxaq 2 kök altında 3. Kök altında 3 minus 1-in kvadratıdır. Hə, kök altı 3 minus 1-in kvadratı vurulsun. Bu da 3 əsasdan kök altı 3 minus 1. Burada bununla bu ixtisar gedir. Alınır 3. Olur kök altı 3 əsasdan 1 kök də yaza bilərəm elə. Kök altı 3 çıxılsın 1 və kök altında 3 plus 1. Deməli, bərabərdir. Edir 3 əsasdan bu müxtəsər olma düsturudur. 3 çıxılsın 1, kök altda 3-cü dərəcədən 2 doğru cavab olur. A variantı. 3-cü suala baxaq. Bunu da biz 3-cüdə müxtəsər vurma düsturunu 2-mi yaza bilərik. Yəni, mən bunu 1 çıxaq 2-də 1, 1 üstə gələk 2-də 1, 1 çıxaq 3-də 1, 1 üstə gələk 3-də 1 kimi ayırıram. O zaman 1-dən 2-də 1 çıxdıqda edir 2-də 1, 1-in üstünə 2-də 1 gəldikdə edir 2-də 3. 1-dən 3-də 1 çıxdıqda edir 3-də 2, 1-in üstünə 3-də 1 gəldikdə edir 3-də 4, 1-dən 4-də 1 çıxdıqda 4-də 3, 1-in üstünə 4-də 1 gəldikdə 4-də 5 vurulsun, nöqtə vurulsun. Bunu bundan əvvəlkində yazmağa çalışacağım. 1-ci n çıxaq 1 üçün yazıram. O zaman məxrəci n çıxaq 1, bir dəfə... Belə olur da, bir dəfə 1 çıxılsın. Heç 10-dur da, ehtiyac yoxdur. Bura 10 deyil, 10-un kvadratı deyil ki bu, düzdür. 10-un kvadratıdır. Deməli, 9-u yazıram ondan öncə. Bir dəfə 1 çıxıq, 9-da 1 edir, 9-da 8. Bir dəfə 1 üstə gələk, 9-da 1, 9-da 10. Bir dəfə 1 çıxıq, 10-da 1, 10-da 9. Bir dəfə 1 üstə gələk, 10-da 1, yəni 10-da 11. Deməli, burada... 9, 10 hamısı gedir. Bu da öncəkilərlə gedir. Bu da gedir. 4, 4, 3, 3. 2, 2, 3, 3. Qalır 2-də 1. Deməli, hər mötərzənin, birinci mötərzənin cəmi ilə ikinci də fərq bir-birəri ilə gedir. Və 2-də 1 ilə 10-də 11 doğru cavab edir. 20-də 11, yəni A variantı. Uyğun təmbülənlərin nisbəti 1 bölə 5 olan 3 bucağın perimetrəri nisbəti də elə 1 bölə 5 olar. Əgər sahələrin nisbəti desəkdir, bir-birə 25 olacaqdı. Digər bütün median, təmbölən, hündürü, tərəf, daxilə çəkimi çevirən ərazisi, xarici çəkimi çevirən ərazisi, perimetr hər birinin nisbəti ilə tam mütənasibliyə bərabərdir. X, Y, Y ardıcıl tək ədədlərdirsə, bunların əkubu C variantı X, Y hasilinə bərabərdir. Çox sadə gedirik.
Burada bizden İqriqi soruşur. Aşağının yuxarını vura da bilərik. Yuxarını İqriqi soruşduğu üçün yuxarını 2-nə, aşağını 1-ə vuraq. Bir dəfəli İqriqi tapdıq deyəsən. Bunu 2-yə vuranda edir 2 bölünsün X sıxılsın, 4 bölünsün Y bərabərdir 6. Aşağını da 1-ə vurduqda 2 bölünsün x üstə gəlinsin. 1 bölünsün y bərabərdir 7. Burada da tərəf-tərəfə çıxırıq. Bununla bu gedir. Olur mənfi 5 bölünsün y bərabərdir 6 çıxılsın 7. Mənfi 1. Y da bərabər olur 5-ə. Doğru cavab olur. D variantı. Baxırıq. 7-ci suala. Çoxəllisinin dərəcəsini müəyyən etməyi bizə tapışırır. Bunun dərəcəsi 7-dir. Bunun dərəcəsi 1 plus 3, yəni 4-dür. Bunun dərəcəsi 3 ilə 9-un cəmi, yəni 12-dir. Burada da 1-dir. Siz çaşdırmaq üçün dərəcəsi 2 olanı öndə verib. Doğru cavab olur 12, yəni E variantı. Burada 11-də 1, 11-də 21. Tərəf-tərəfə çıxsaq, məncə çıxsaq alınır. Tərəf-tərəfə çıxsaq. Bunu bir dənə A-la əvəz edirəm. Mən həmişə B eləyirəm. A-la əvəz edirəm bunu. Sonra A-nı tapıram. Tərəf-tərəfə çıxıram. X çıxsın A. Belə məncə daha rahatdır. 11-də 1-dən mənfi 11-də 21 çıxdıqda toplanır. Edir 11-də 22. Sonra 12-də 1-dən 12-də 23. Bu mənfidə çıxdıqda edir. İkisi də mənfi olur. Mənfi 12-də 24. Və 13-də 1-dən də mənfi 13-də 25 çıxdıqda toplanır, edir 13-də 26. Deməli, olur belə 2 çıxılsın, 2 üstə gələ 2. Deməli, X çıxılsın, A bərabər olur 2-yə. Buradan da A-nı tapdıqda edir X çıxılsın 2-yə. Doğru cavab olur A variantı. Məncə yenə də dediyim kimi ki, sizə hansı rahatlı o ola bilir, amma ikinci ifadədə bərabər etmək daha rahat olar bizim üçün. Tam səthinin sahəsi, yan səthinin sahəsindən mən şərti yazıb, sonra gedib ağ vərəqdə həll edəcəm. Tam səthinin sahəsi, yan səthinin sahəsindən 32 kvadrat santimetr çoxdur. Deməli, S tam bərabərdir. Hansı fiqurdursa bilmirəm. S yan üstə gəlinsin 32, bu çoxdur. Düz dörd bucaqlı prizmadır. Hündürlüyü də 5-dir. H bərabərdir 5. Bizə deyir ki, prizmanın yan səthinin sahəsini tapın. Özdə dörd bucaqlı prizma. Düzgün dörd bucaqlı prizma. Elə bir ki, belə oturacaq kvadratdır, amma hündürlüyü hündür olan bir fiqurdur. Təxmini belə bir fiqurdur. Belə bir fiqurdur. Oturacağı düzgündür. Yəni, oturacağının sahəsi olacaq A kvadratı, hündürlüyü isə 5-dir. Gidək o tərəfdə həll edək. Burada yerimiz həll edəsək görərik. Bəlkə də görərik. Cəhd edək. Burada həll edirəm. Deməli, tam səthi nədir? Yan səthi 2 dənə də oturacaq. Burayla bura düzdüm. Mən deməli tam səthindən yan səthdən çıxsam, alınır 2 dənə S oturacaq, bərabərdir 32. S oturacaq nədir? 2A kvadratı bərabərdir 32. O zaman A da bərabər olur 32 bölə 2. 16, o da olur 4. Oturacağının tərəfi oldu 4. Bizdən şərtdə nəyi soruşurdu? Prizmanın yan səthinin sahəsini tapmağı tələb eləyirdi. Yan səthinin sahəsi də bərabər olur 4 dənə yanda deməli fiqurdur və AH-dır. 4 AH-dır. Olur 4 AH. O da bərabərdir. 4 vurulsun. Oturacağı 4. Hündürlüyü də 5 edir. 80. Doğru cavab olur. 80. Baxırıq növbəti sual. Kökləri bu formadadır. Həmin tapışırıqdakı kvadrat tənliyin. X1 bölünsün, X2-ni bizdən soruşur. Mən hər tərəfi 3-ə bölərəm ki, sadələşsin burada. Daha aydın görə bilim. Deməli, X kvadratı üstə gəlinsin. X1 plus 1 bölünsün, 3. Üstə gəlinsin, 2X2 bərabərdir 0.
Burada deyir ki, buradan baxanda görürüm ki, mən x1 vurulsun x2 hasili bərabərdir 2x2'dir. O zaman burada x2'lər ixtisar gedir, x1 bərabər olur 2. x1 2'dir. x1 2'dirsə burada yerinə qoysam 2, bura 2 qoysam 2 plus 1, 3 bölünsün 3, bura olur onda 1. Burada da x var. Bura olur 1. Deməli, kvadrat tənlik bu vəziyyətə düşür. Burada 1-dirsə, kökləri cəmi deməli, mənfi 1-dir. x1 plus x2 bərabərdir, mənfi 1. x1 2 olduğu üçün o zaman x2 də bərabər olur, mənfi 3-ə. Bizdən də x1 bölə 2-ni soruşursa olur. x1 bölə, x1-i 2 tapmışdım. x2 də mənfi 3-dür, olur mənfi 3-də 2. Doğru cavab olur. Hansı variant? B variantım. Baxıram növbəti suala. Növbəti sualda, qəşə sualdım. Əslində yazılı heç bilmədim sizə necə izah edeyim. Amma ümid edirəm ki, burada çox qəşəng izah edəcəm. Burada sizin üçün çox qəşəng izah edəcəm. Baxıram. 110 dərəcəli bucağın qarşısı haradır? Bax, bura. E-dən A-ya qədər. Bu qarşısı bunun 2 qatıdır. Yəni 220 dərəcə. Düzdür. Bura 220 dərəcədirsə, o zaman bunun arxa hissəsi nə qədər olacaq? 110 dərəcə. Deməli, bu qövs 110 dərəcədir. Və digər hissəni pozuram. Bura mənə lazım deyil. Sonra ardıcə baxıram. Yenə qırmızıdan qeyd edeyim. 120 dərəcəli qövs haradır? Bura. 120-dirsə, bucaq 120-dirsə, bunun qarşısı 240-dır. Bura 240-dirsə, o zaman AC-nin kiçik qövsü nə qədər olar? 120 olar. Deməli, bu kiçik qövs olur elə 120. Bura olur 120. Bura 120 dərəcədir. Bura 110 dərəcədirsə, bu bütün hissə nə qədərdir? 120-nin 110-un cəmi, yəni 230. O zaman bu bucaq nə qədər olar? 230-un yarısı 115 dərəcə. Nəyi düz tapmadım? Nəyisə düz tapmadım? Yox, bura 110-dursa, bura 110-dursa, bura 120-dirsə düz demədim. Bura 110-dursa, bura 120-dirsə elə bunlar ikisi bir yerdə eləyir 230. Onda bu hissəyə nə qədər qalır? 130 qalır. O zaman D bucağı da bərabər olur 130-a. C variantı. 12-ci sual. Hər tərəfin kvadratı eləyirəm. Burada. Hər tərəfin kvadratı olduqda, bax, x sıxılsın, 1 bölünsün, x bərabərdir 2 kvadratı, burada da kvadratı. O zaman olur, x kvadratı çıxılsın, 2 üstə gəlsin, 1 bölünsün, x kvadratı bərabərdir 4. X kvadratı üstə gəlsin, 1 bölünsün, x kvadratı mənfi 2 keçir, o tərəfə toplanır, bərabər olur 6-ya. Doğru cavab olur A variantı. 3, 5, 7, 10, 12, 16, 18, 20 ədədlərinin medianı statistik ortasını tapın deyir bizə. Medianı ortaya 10-12 düşür bildiyiniz kimi. Biz bunlardan hər birini, hər hansı birini götürə bilməliyik. O zaman toplayıb yarı bölürük. Doğru cavab olur. D variantı. Katetləri 15-20 olan düz bucaqlı, 3 bucağın düz bucaq təpəsindən çəkilən hündürlüyünü bizə tapın deyir. Katetləri əgər 15-20 isə düz bucaqlı, 3 bucağın, o zaman bura 15, bura 20. Hipotenuzu bərabər olar 25-ə, 225, 425 və buradan tapılmış hündürlük də bilirik ki, katetlərin hasili bölünsün hipotenuz deməkdir. Bu da 3 vurax 4 bərabər olur 12. Doğru cavab olur 12. Digər suala baxıram. 12 kosinus 3 çarpı üstə gəlsin 5 sinus 3 çarpı ifadəsinin ən böyük qiymətini tapmağı bizdən tələb eləyir.
Təbii ki, burada bayaq izah elədim. Yox, digər videoda izah eləmişdim. Kök altında kvadrat dərəcəmi 12-nin kvadratı üstə gəlsin 5-nin kvadratı. Argumentdə asılı olmayaraq bu da edir 169. O da bərabərdir 13. Ən böyük qiyməti 13-dür. Ən kiçik qiyməti isə -13 olacaq. Əgər soruşarsan deyə sizə də deyirəm. Dəliyindən K-nın ən böyük qiymətini tapın deyir bizə. Biz burada ortaq məxrəc eləməliyik ki, buna yerimiz çatmaz. Ona görə burada yazıram. Yazıram. Deməli, birinci tənliyi yazım. K plus 4 bölünsün 2 çıxılsın. 3K plus 2, 2K çıxılsın 4, bərabərdir 5. Mən bunların ortaq məxrəcini, elə bunun özünü, yəni buranı 2K plus 2 götürürəm və ayrı-ayrı yazıram. Yazıram 2K çıxılsın 4 götürəm. 2K çıxaq 4-ü, 2K çıxaq 4-ü. 2-yə böldükdə o zaman bunun sürəti vurulmalıdır. K çıxaq 2-yə çıxılsın. Bu da elə 3K plus 2 olaraq qalır. Bərabərdir 5. Və davam edirəm. Bu hissəni vuracam bura. Deməli, açıram. K kvadratı 4K çıxıq 2K. Üstə gəlinsin 2K çıxılsın 8. Burada çıxılsın 3K çıxılsın 2. Bərabərdir 5-ə vururam. 10K çıxılsın 20. Olur K kvadratı. Kvadratı. Mənfi 1K budur bu tərəfə gəldikdə. Mənfi 11K, mənfi 8, mənfi 2, mənfi 10, 20, plus 10, bərabərdir 0. Bunun da kökləri olur. 10 və 1. Bizə deyir ki, nə deyirdi? Yadımdan çıxdı. Bizə deyir ki, K-nın ən böyük qiymətini tapın. Doğru cavab olur 10. Ayın ədədi silsiləsində ilk 15 həddinin cəmindir. İlk 15 həddi təbii ki, tapmaq üçün biz bir dəfə yerinə 1 qoymalıyıq. Yəni, birinci həddi tapmalıyıq. A1 bərabərdir. 3 vurulsun, 1 çıxılsın, 5, yəni mənfi 2. Bir dəfə də 11-ci həddi tapmaq, 15-ci həddi tapmalıyıq. Sadəcə 8-i də tapmaq sağ olardı. 15-ci həddi tapmalıyıq. 3 vuraq, 15, 45 çıxaq, 5, bu deyilir 40. İlk 15 həddinin tapmaq üçün S15 bərabərdir A1, yəni mənfi 2 üstə gələ A15, yəni 40 bölə 2 vurulsun 15. Mənfi 2 ilə 40-ı topladıqda edir 38, 2-yə bölükdə 19, 19 vuraqda 15 edir 285, doğru cavab olur 285. Deməli, ilk 15 həddinin cəmi bərabər oldu 285-ə. Baxırıq 18-ci suala. Bunu bərabər edirəm. Mənfi 2-də 1-ə. Yəni belə olur. Logaritma 3 əsasdan tangens pi x bölünsün 12 bərabərdir. Mənfi 2-də 1. Bu da olur. Tangens pi x bölünsün 12. 3 üstü mənfi 2-də 1. Yəni 1 bölə kök altında 3. 2-də 1 kök 6-ya çevirir 3-ü və mənfi də 1 bölə 7-dir. Deməli, bu da bərabər olur. Bura x olmalıydı. Pi x bölünsün 12 bərabərdir. Mənfi 1 bölə kök 6-da 3-ü harada alır? Dəftərdə səhv yazmışam. Dəftərdə mən 3-də 1-lə həll eləmişəm burada. Müsbət 3-də 1-lə əl eləmişəm. Düz eləməmişəm, təbii ki. Bunu dəftərdə düzəldəcəm mən sizin üçün həllərini düzəldib göndərəcəm. İndi biz burada mənfi ilə yazaq. Burada da mənfi ilə 1 bölə kök altı 3 ilə yazaq. Kök altı 3 ilə yazmayaq. Və tangens 1 bölə kök altı 3-ü harda alır? Sinus 30 dərəcədə düzdür. Yəni pi bölə 6-da. O zaman x da bərabər olur. Pi bölə 6 vurulsun 12 pi. O da bərabər olur 2-yə.
Doğru cevap olur 2. Bu qaldı. Dəftəri yenə düzəldib düzgün şəkildə həllər bir defini göndərəcəm. Telegramdan baxa bilərsiniz. Plana görə kombayn tarlanı 14 günə biçməlidir. Lakin o günlük normanı 20 hektar artırdı və planı 10 günə yerinə yetirdi. Deməli, kombayn x qədəri tarlanı 14 günə bitirməliydi. Amma hər gün nəzərdə tutduğu plan x qədər olsun da. Yəni, amma bu 20 gün artırdı, 10 günə bitirdi. Və bu da tərs mütənasibdir. Sahə artdıqca zaman azalır. Yəni, normanı artırdıqca zaman azalır. Və neynirəm? Qarşı-qarşıya vururam. Olur 14x bərabərdir 10x üstə gəlinsin 200. 4x bərabərdir 200. X da bərabər olur 50. Deməli, planda nəzərdə tutduğu nə qədər idi? 50 idi. Burada baxanda deməli, x-in əmsalı və yəni y bərabərdir kx plus b-dir. Burada k da böyükdür 0 olmalıdır. B də böyükdür 0 olmalıdır. Hər birini sıfırdan böyük edirəm. Yazıram ki, ben pozum. Hər birini sıfırdan böyük edirəm. Və yazıram ki, mənfi k kvadratı üstə gəlinsin 12 çıxılsın 4k böyükdür 0. Bu birisini yazıram. 6k çıxılsın 10, 6 çıxılsın k kvadratı böyükdür 0. Hər tərəf mənfiyə böləndə k kvadratı. Burada baxanda görünür ki, bura zaten böyük olur. K kvadratı çıxılsın 6k plus 10, 6 kiçikdir 0. Bura diskriminant tapılmır. Deməli, bunun həlli yoxdur. Bizə k-nın qiymətləri lazımdır. Burada da olur k kvadratı. Üstə gəlinsin 4K çıxılsın 12 kiçikdir 0. Kiçikdir 0'dır. Bunda kökləri olur mənfi 6 ilə 2 arasında. Mənfi 6 ilə 2 arasında hər biri ödəyir. Mənfi 5, mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1 və cəmi də bərabər olur. Mənfi 14-də doğru cavabı olur. Mənfi 14, 21-ci suala baxaq. Tənliyinin kökləri cəmini sıfır edən P parametri. Deməli, tənliyinin kökləri cəmi sıfıra bərabərdir. Və hər tərəfi 3-ə bölürəm sadələşsin deyə. Belə bir şey olur. Olur x kvadratı üstə gəlinsin. 6 plus 2P kvadratı çıxılsın. 10P bölünsün 3x çıxılsın. P kvadratı bölünsün 3 bərabərdir 0. Deməli, cəmi sıfıra bərabərdir. Qarşısında mənfisi ilə. Deməli, belə olur. Mənfi 3. Mənfi 3. Səliqəli yazacağım. Mənfi. Burada 3. 6 üstə gəlinsin. 2P kvadratı çıxılsın. 10P bərabərdir 0. 3 vurulur o tərəfə 0. Mənfi də gedir o tərəfə 0. Hər tərəfi də 2-yə bölürəm. Olur P kvadratı çıxılsın. 5P plus 3 bərabərdir 0. Və bizə deyir ki, kökləri cəmini sıfıra çevirən P parametrin qiymətləri cəmi, P parametrin qiymətləri cəmi 5-dir. Bəli, bəli, bəli. Baxırıq 22-ci suala. 22-ci sual burada deyil, digərindədir. Buradadır. Baxaq. Budur, bunlarda yox, bu deyil. 22-ci sual bu deyil. Baxırıq 22-ci suala. Hə, burada. Tamam. Əla, əla, əla. Silindirin yan səthinin sahəsi 36 olarsa,
36 pi olarsa, o kəsinin sahəsi neçə kvadrat santimetr olar? Deməli, silindirin yan səthinin sahəsi, biz bilirik ki, silindir açıldıqda düz bucaqlı olur və yan səthinin sahəsi 2 pi r h üstündən tapılır. Ox kəsiyi sahəsi də bir dənə düz bucaqlıdır və həmin düz bucaqlının eni 2R'dir, H'dır. Sahəsi olur 2RH. Deməli, bu, bununla pi qədər fərqlənir, düzdür. Bizdə də yan səthinin sahəsinə 36 pi veribsə, hər tərəfi pi'yə böldükdə bunun ox kəsiyinin sahəsi də 36-ya bərabər olar. Çox sadə düzdür, yəni misaldır da siz düşünün, bu sualda düstur bilməsiz, həll eləyə bilməsiz. Amma bu iki dənə düsturu bilirsiniz deyə, bu iki düsturu bildikdən sonra sadəcə yanının pini atmaqla bunun 36 olduğunu tapa bilərsiniz. Çox sadə. Ona görə ümumi həllərin işlənməsi çox vacib və əhəmiyyətlidir. OX müstəvisinə nəzərən -2, 3, 5 simetrik olan nöqtənin koordinatları cəmi soruşur. OX müstəvisinə nəzərən deyirsə, təbii ki, x dəyişməyəcək, o zaman buna simetrik olan nöqtə x dəyişmir. -2, -3, -5, bunun koordinatları cəmini soruşur, edir -10. Doğru cavab olur. -10. Çox sadə sualdır bu da. Yəni, qaydanı bilmək bizim üçün yetərli olur. 24-cü sual. A və B natural ədədləri üçün əbob AB 30 ortaq olmayan sayda vuruqların hansı əkobu soruşur. Əkobu tapmaq üçün biz əbobu ortaq olmayan sayda vuruqlara vurmalıyıq. Doğru cavab olur 180. 25-ci sual. Burada bu sualda siz Cauchy bərabərsizliyinlə də həll edə bilərsiniz. Və törəmə ilə də həll edə bilərsiniz. Məktəbdə törəməni keçdiyiniz üçün buraxışda düşməsə belə mən törəmə ilə həll eləməyi tövsiyə edirəm. Törəmə ilə həll edirəm bu sualı. Deməli, 4x-ın törəməsi edir 4 və 9 bölü x-ın da törəməsi edir. Mənfi 9 bölünsün x kvadratı bərabərdir 0 və 9 bölünsün x kvadratı bərabərdir, keçir o tərəfə 4 və x kvadratı bərabərdir 9 bölünsün 4, x də bərabərdir 2-də 3. 2-də 3. Amma bizə, mən hədə 9 bölünsün 4, 9 bölünsün 2-də 3. Amma bizə dediyi üçün mən x 2-di 0 dediyi üçün bunu -2-də 3 götürürəm. Deməli, həmin ifadə ən böyük qiymətini ya da ən kiçik qiymətini fərq eləmir. Hansı qiymət dağılır? Törəmədən alınan x-in qiymətində. Yerinə qoysam, olur 4 vurulsun, -2-də 3, üstə gəlinsin, 9 bölünsün, -2-də 3. Bura bərabər olur, -6 üstə gəlsin, digər də bərabər olur. -6-ya doğru cavab edir, -12 deməli. İfadə ən kiçik qiymətini harda alır? -12, ən kiçik qiyməti nədir? -12. Hansı qiymətini də alır? Ən böyük qiyməti, üzr istəyirəm, ən böyük qiymət nədir? -12. Hansı qiymətini də alır? -2-də 3 qiymətini də alır. Videonu bəyənməyə, kanala abunə olmağı unutmayın. Hələlik növbəti dərslərdə görüşənə dək.